özündə o eybdən var deyə onun eybini açır ki, qoy bilsinlər, birdən bilsələr ki, mənim də o eybim var, qoy bilsinlər ki, o eyb ancaq məndədir, o birisində də var. Bəzən eybi çox olan insanlar o qədər çoxalırlar ki, eybi olmayan insanlara, fəzilətli insanlara baxırlar, gülürlər. Deyirlər buna bak, bu məsələn, indiki zəmanədə naməhrəmə baxmır. Adam naməhrəmə baxmır. Adam naməhrəmə baxmaz, bəli. Sən niyə baxırsan, o sualın cavabını tapmaq lazımdır. Sən niyə cəmatın qeyrətinə, namusuna baxırsan? Amma o iş o qədər çoxaldı, iblis onu o qədər çoxaldı ki, adi bildilər başqasının namusuna, qeyrətinə baxmağı, naməhrəmə baxmağı. Naməhrəmə baxmayanı saf, avam, bu çox saf adamdır. Yox, bu təmiz adamdır, saf adamdır. O təmiz yaşamaq istəyir. Eyblər çoxalır, eybi olmayanlar o eyblilərin içində arasında qalır. Eybi olmayanlara başlayırlar qeyri-adi baxmağa.